Rəsmi Tehranla Bakının münasibətlərinin gərginləşməsində məsuliyyət İranın üzərinə düşür. Hər şey Zəngəzur dəhlizi ilə başladı. Dəhliz gündəmə gələn kimi cənub qonşumuz iç üzünü göstərdi. İran tərəf əvvəlcə Zəngəzur dəhlizinin əleyhinə olmadığını, Azərbaycan və Ermənistan arasında sülh danışıqlarını dəstəklədiyini vurğulasa da, sonradan müxtəlif ölkələr iki tərəfli və regional müzakirələrdə öz maraqlarını başqa ölkələrin maraqlarına zidd olaraq irəli sürməməlidir. 30 ildir ki İran Azərbaycanı Naxçıvanla birləşdirən əsas yol olub və indi də belədir, deyə rəsmilər açıqlamalar verdilər. Əvvəlcə iki başlı, sonra isə konkret olaraq zidd çıxışlar edən İran mövqeyini bu şəkildə ortaya qoydu. Azərbaycan, Rusiya və Ermənistan Xarici İşlər Nazirləri Moskva görüşündə bir araya gələrkən delimitasiya ilə bağlı işlərə başlamağa qərar verəndə rəsmi Tehranın yenə də üzü döndü. Sərhədlərin müəyyənləşməsinə heç cür razılıq verməyən İran öz hikkəsini də, etirazını da Azərbaycan sərhəddi yaxınlığında təlimlərə başlamaqla bildirdi. Sosial Tədqiqatlar Mərkəzinin əməkdaşı Əziz Əlibəyli bildirdi ki, bununla da İran Azərbaycana qarşı iddialar irəli sürdü. Son olaraq deməli İranın qüdrətli İran adında başlatdığı və simvolik olaraq Azərbaycan ərazilərinə hücum imkanlarını özündə əks etdirən hərbi təlimlərlə konkret olaraq Azərbaycana hərbi təsir göstərmək qarşısına məqsəd qoydu və hətta müxtəlif iddialar Azərbaycanın tarixi baxımından İran olması kimi sərsəmləmələr və hər an işğal edilə biləcəklər kimi anlayışlarla çıxış eləməyə başladılar və faktiki olaraq Azərbaycanı həm terror təşkilatlarla təhdid elədilər, həm Azərbaycanda qurduqları şəbəkələr vasitəsilə müxtəlif təsir imkanlarına əl atdılar. Bu dəfə təbii ki, rəsmi Bakı susmadı. Cənub qonşusunun qonşuluğuna yaraşmayan addımlarına cavab vermək məcburiyyətində qaldı. Çünki bu vaxta qədər susmuşdu. Vətən müharibəsi dövründə Ermənistana gizli yollarla silah göndərəndə, onları dəstəkləyəndə İrana sərt təpki göstərmədi. Amma İran bundan sui-istifadə etdi və bir az da irəliyə getdi. Qafanda tez-tələsik konsulluq açdı. Ermənistanın ərazi bütövlüyü bizim qırmızı xəttimizdir, deyə bəyanat verdi. Ardınca da Ermənistanla hərbi, iqtisadi və ticari sahələrdə əməkdaşlıqlarını yüksək mərhələyə yönəltdi. İranın daxilində müxtəlif şəbəkələşmiş şəxslər, o cümlədən də bu hibrid savaşda Ermənistanla birgə İran həm də Fransa daxil üçlüyü birlikdə iştirak eləməkdədirlər və tamamən özünün yeni nöqtəsinə qədəm qoyur. Azərbaycan isə bunun müqabilində Azərbaycanda uzun illər formalaşmış İran agenturasına xidmət edilən şəbəkələri çökdürməklə məşğuldur və davamlı şəkildə son olaraq İranın Xarici İşlər Nazirliyinin xəttindən biz artıq şahidi olduq ki, İran tərəfi bu proseslərin kifayət qədər kulminasiya nöqtəsinə çatmasından da əndişə duymaqdadır. Çünki Azərbaycan həm haqlı olduğu qədər də iki il ərzində kifayət qədər güclü bir ordu inşa edib və heç bir halda ərazisinə göz dikən hansı ölkə olur olsun, mütləq şəkildə onunla da lazımi qayda danışmağı göstərə bildi, yəni bu bacarığı da göstərdi və həm diplomatik, həm hərbi, həm iqtisadi siyasi meydanda Azərbaycan uğurları istər-istəməz İranın çox ciddi şəkildə dalana dirəmiş oldu. İndi də İranda 2 aydır davam edən etiraz aksiyaları dünyanın gündəmindən düşmədiyi halda bunun məhz Azərbaycan kütləvi informasiya vasitələrində işıqlandırılmasına İran qıcıq nümayiş etdirir. Bu etirazları ölkənin parçalanmasına yönəlik hesab edən İran rəsmiləri görəsən indi anlaya bildi mi ərazi bütövlüyünün nə demək olduğunu?